Şəhərlərə, qəsəbələrə, ən ucqar kəndlərə qədər uzanan yolumuz var. 24 saat fasitəsiz xidmətlə biz hər evdəyik. 20 oktyabr ölkəmizi nura boyayanların, energetiklərin günüdür. Bu tarix Azərbaycanın həyatında xüsusi əhəmiyyət kəsb edən əlamətdar bir hadisəyə əsaslanır. Düz 41 il əvvəl 1981-ci il oktyabrın 20-sində Azərbaycan İstilik Elektrik Stansiyasının birinci enerji bloku Ulu Öndər Heydər Əliyevin təşəbbüsü və bilavasitə rəhbərliyi ilə istifadəyə verilib. Bununla da Azərbaycan energetikasının inkişafında yeni bir mərhələnin əsası qoyulub. Prezident İlham Əliyevin 2004-cü il 13 oktyabr tarixli sərəncamı ilə həmin tarixin ölkəmizdə energetiklər günü kimi təsis edilməsi isə milli energetika salnaməmizin daha bir şanlı səhifəsi, ölkə rəhbərliyinin bu sahədə çalışan insanların fədakar əməyinə verdiyi böyük dəyərin ifadəsidir. Ali Başkomandan Cənab Prezident İlham Əliyevin rəhbərliyi ilə rəşadətli ordumuzun işğaldan azad etdiyi Qarabağ bölgəsində bütün həyat təminatlı sahələrdə, o cümlədən elektrik enerjisinin təminatı sahəsində də geniş miqyaslı işlər görülür. Ermənilərin viran qoyduğu, dağıtdığı paylaşıcı enerji infrastrukturunu Cənab Prezident İlham Əliyevin tapşırıqlarına uyğun olaraq Azərişıq Açıq Səhmdar Cəmiyyəti yenidən qurur. 44 günlük vətən müharibəsi zamanı əsr qəhrəmanlıq nümayiş etdirən Azərişıq işçiləri də 2 ilə yaxındır eyni güc və qürurla çalışır. Cəbrayıl şəhəri işğaldan azad edilən andan Azərişıq əməkdaşları dərhal şəhər mərkəzini elektrik enerjisi ilə təmin etdi. Hansı ki bu işlər top və raket atəşləri altında aparılırdı. Çünki hələ vətən müharibəsinin bitməsinə 2 həftə var idi. 2020-ci ilin 28 oktyabrında şəhər mərkəzində Azərbaycan işığı yandı və işlər bu gündə davam edir. Energetiklərimizin əzmi və qüruru indi 1-5 artıb. Çünki bu gün Azərbaycan işığı həm də Qarabağda yanır. Müharibə başlayan günündən təbii ki, digərləri kimi mən də Bakıda dayana bilmədim. Müharibə gələn gündən cəfə nöqtəsindəyəm. Bizə tapşırıq verildi ki, Cəbrayıl şəhərinə elektrik enerjisini təmin eləmək lazımdır. Həm Cəbrayıl şəhərini, həm də hərbi hissələrimizi elektrik enerjisini təmin eləmək. Bak, gördüyünüz bu ərazilər hamısı, yolun sağı, solu, hər tərəf mina idi. Hətta burada yanğın hadisəsi baş vermişdi mərmi atışından sonra. Ondan sonra tank əleyhinə minalar, yəni gözümüzün qabağındaydı. Bunlar hamısı üzə çıxmışdı. Deməli, ilk olaraq Bakıdan bizim üçün mal material göndərdilər, dayaqlar göndərdilər, naqillər göndərdilər. Hətta vəziyyət elə idi ki, təsəvvür edin ki, biz onu hara boşaldacağımızı bilmirdik. Axırda belə qərar verildi ki, Cozuq Mərcanda yerləşən Cozuq Mərcanlı yarım stansiyasının həyətində boşaldıq. Ora boşaldıldı, sonra sxem cızıldı, marşrut çəkildi, bilindi ki, hardan təcili dirəklər bastırıldı, xətlər çəkildi. İlk olaraq demək olar ki, oktyabrın 28-ci günü Cəbrayıl elektrik enerjisi təmin olundu və təbii ki, müxtəlif hərbi hissələrdə, döyüş gedə-gedə hərbi hissələrdə elektrik enerjisinin təmin olundu. Artıq Cəbrayıldə yerləşən bütün hərbi hissələr və xüsusi dövlət əhəmiyyətli obyektlər dayanıqlı elektrik enerjisi ilə təchiz olunub. Tarixi memarlıq abidələrimizdən olan Xudafərin körpüsü yaxınlığındakı Xudafərin kəndi istiqamətində bu günlərdə 5 kilometr uzunluğunda 10 kilovatlıq elektrik xətti çəkilib. Göz oxşayan gözəlliyi ilə yanaşı, strateji əhəmiyyəti də böyük olan Xocavənd rayonunun Hadrut qəsəbəsində də Cəbrayıl şəhəri ilə eyni gündə 28 oktyabr 2020-ci ildən Azərbaycan işığı yanır. Eşq olsun Ali Başkomandana. Qarabağ Azərbaycandır. Yaşasın Ali Başkomandan. İndi Hadrutda bütün strateji obyektlər elektrik enerjisi ilə təchiz edilib. Davam etdirilən işlərlə Füzuli rayonundakı 110-35-10 kilovatlıq Şükürbəli yarımstansiyasından Hadrut yarımstansiyasına qədər uzunluğu 27 kilometr olan 35 kilovatlıq 2 dövrəli hava xətti çəkilib. 9 oktyabr 2021-ci ildə Prezident İlham Əliyev yeni Hadrut Qovşaq yarımstansiyasının təməlini qoydu. Şükürbəli, Hadrut və Şuşa yarımstansiyaları arasında yaradılmış 35 kilovatlıq dairəvi elektrik təchizat sxeminə daxil olan yeni Hadrut Qovşaq yarımstansiyası Hadrut qəsəbəsində qurulacaq müxtəlif təyinatlı infrastrukturun elektrik enerjisinə olan tələbatını qarşılayacaq.
qoyacaq. Hadrut yarımstansiyasının əvəzində tikiləcək müasir tipli bu yeni yarımstansiya Xocavənd rayonunun bir hissəsinin, Şuşa və ətraf ərazilərinin elektrik təsisatının etibarlılığı və dayanıqlılığını təmin edəcək. Zərurət yaranarsa Hadrut Qovşaq yarımstansiyası vasitəsilə Cəbrayıl, Qubadlı, Zəngilan rayonlarını da elektrik enerjisi ilə təchiz etmək mümkün olacaq. Qalibiyyətin, azadlığın bəxş etdiyi qürur və bu qürurun verdiyi həvəslə çalışan Azərişi əməkdaşları vətən müharibəsindən sonra tez zamanda mədəniyyət paytaxtımızın nura boyadı. Xan qızın Atavanın, Üzeyrin, Bülbülün və onlarla mədəniyyət elm xadiminin yurdu olan Şuşa şəhərində çətin reylifə, qarlı və şaxtalı hava şəraitinə baxmayaraq 2020-ci il yanvarın 7-sində, cəmi 37 gün ərzində Şuşa şəhərində Azərbaycan işığını yandırmaq mümkün oldu. Görülən işlərlə Şuşa şəhərində 18 ədəd transformator məntəqəsi və komplekt transformator məntəqələri əsaslı bərpa olub. 5 ədəd transformator yenisi ilə əvəzlənib, 10 və 0.4 kilovoltluq hava xətləri təmir edilib, 9 yeni müasir rəqəmsal yarımstansiyaların tikintisinə başlanılıb. İlk dəfə Şuşada özünü daşıyan izolyasiyalı naqildən istifadə edilməklə elektrik xətti çəkilib. Görüləcək işlərdən sonra isə Şuşada radial sistemlə işləyən 48 transformator məntəqəsini müasir sxemə əsaslanan 9 ədəd 35 0.4 kilovoltluq rəqəmsal yarımstansiyalar əvəz edəcək. Şəbəkəyə aid xətlər isə yeraltı çəkiləcək. 2020-ci il mayın 10-da Prezident İlham Əliyevin Şuşa şəhərində Azərişi Açıq Səhmdar Cəmiyyətinin Şuşa Rəqəmsal İdarətə Mərkəzinin açılışında iştirak edib. Digər yarımstansiyaların, ümumilikdə Şuşa elektrik şəbəkəsinin innovativ yeniliklərə uyğun şəkildə qurulması işi davam etdirilir. Şuşamızın işıqlı gələcəyi hələ qarşıdadır. Çətin coğrafi reylifə sahib olsa da Azərişıq Açıq Səhmdar Cəmiyyəti Kəlbəcər rayonunda işləri tam sürətlə davam etdirir. Kəlbəcər şəhəri 18 iyul 2021-ci ildə elektrik enerjisi ilə təmin olunub. Rayon ərazisində hərbi hissələr və xüsusi dövlət əhəmiyyətli obyektlər elektrik enerjisi ilə təchiz edilib. Bu istiqamətdə geniş miqyaslı işlər bu gün də davam etdirilir. İşğaldan azad olunmuş digər rayonlarımızda olduğu kimi mürəkkəb reylifə malik Kəlbəcər rayonunda da müasir tələblərə cavab verən elektrik təsərrüfatının yaradılması üçün mühüm layihələrin icrasını uğurla davam elətdirir. Hava şəraitinin dəyişkən, soyuq, bir çox hallarda qarlı olmasına baxmayaraq, Azərişıq əməkdaşları olaraq biz gördüyümüz işlərdən əllərimizi soyutmuruq. Bu işlərin nəticəsi olaraq göstərilən istiqamətlərdə müxtəlif təyinatlı obyektlərin, həmçinin hərbi hissələrin dayanıqlı və fasiləsiz enerji təminatı yaradılmışdır. Bu işləri görərkən biz Azərişıq əməkdaşları olaraq qürur və fəxr hissi yaşayırıq. Çünki biz qalib xalqın energetikləriyik. İşlər çərçivəsində mənbə kimi Gəncə şəhərində yerləşən Gəncə 2 yarımstansiyasından Daşkəsənin 110 kilovoltluq elektrik veriliş xətti çəkilib. Bu xətt Kəlbəcərin dayanıqlı və keyfiyyətli elektrik enerjisi təminatında müstəsnə rol oynayacaq. Kəlbəcərdə 2 istiqamət üzrə 110 kilovoltluq hava xətləri bərpa edilib. Bir istiqamətdə 110 kilovoltluq, 4 müxtəlif əraziyə isə 35 kilovoltluq elektrik xətləri çəkilib. Ümumilikdə rayon ərazisində 15 ədəd müxtəlif güclərdə komplekt transformator məntəqəsi quraşdırılıb. Sovet dövründə elektrik enerjisinin olmadığı ucqar ərazilərdə belə müasir elektrik şəbəkələr qurulur. Kəlbəcər rayonunun Alagöllər və digər əraziləri ilk dəfə Azərişıq tərəfindən elektrik enerjisi ilə təmin edilir. Zod Qızıl Yatağı ərazisinə 35 kilovoltluq mühafizəli izolyasiyalı kabel xətti ilə elektrik enerjisinin çəkilməsi işləri aparılır. Bundan başqa daha iki istiqamətdə 35 kilovoltluq kabel xətlərinin çəkilişi isə davam edir. Kəlbəcər rayonunun sakiniyəm. Yəni bizim torpaqlarımızı mənfur düşmən işğal edən zamanı mənim 8 yaşım var idi. Mən bu gün qürur hissi duyuram ki, bizim vətənimiz işğaldan azad olub, qalib ölkəyik. Mən ondan fəxr duyuram ki, qara yağışa baxmayaraq bu günü öz doğma vətənimizdə işləyirəm, özümə qürur bilirəm. Sağ olsun dövlətimiz, sağ olsun ölkə başçımız, rəhbərimiz. Allah şəhidlərimizə rəhmət eləsin. Hal-hazırda Kəlbəcər rayonunun işıqlandırmasında, bərpasında fəal iştirak edirik. Qarına, boranına baxmayaraq biz hər bir çətinliyə dözməliyik, öz vətənimizi işıqlandırmalıyıq. Görüləcək işlərə gəlincə isə 6 müxtəlif istiqamətdə 35 kilovoltluq müasir izolyasiyalı kabel xətlərinin çəkilməsi nəzərdə tutulub. Həmçinin 110-35 kilovoltluq isti su yarımstansiyası, Kəlbəcər rəqəmsal idarəetmə mərkəzinin tikintisi və Kəlbəcərlə Laçın rayonlarının elektrik şəbəkələrini birləşdirən dairəvi elektrik təchizat sxeminin yaradılması planlaşdırılıb.
Laçın rayonunda da geniş həcmdə və yüksək keyfiyyətli işlər davam edir. Güləbirt yarımstansiyasından mənbə kimi istifadə etməklə yeni çəkilən Güləbirt Minkənd kəndi istiqamətində 35 kilovoltluq xətt çəkilib. 35 kilovoltluq bu xətt üçün müasir, innovativ izolyasiyalı naqildən istifadə edilib. Hal-hazırda Laçın rayonunda elektrik enerjisi işlərində görülən işlər 70-80% yekunlaşmışdır. Tamamlama işləri gedir. Burada olan bütün işlər özün daşın izolyasiyası olan kabel xəttləri ilə gedir. Ölkə başçımızın göstərişlərinə əsasən də digər işğaldan azad olunmuş rayonlarda gördüyümüz işlər kimi Azərişah Asez olaraq Laçın rayonunda da en sayılı hərbi hissələrə, dövlət əhəmiyyətli strateji obyektlərə elektrik enerjisinin verilməsinə üzərimizə düşən bütün işlər görülməsində əlimizdən gələni əsirgəmdir. Hazırda Laçın yolu istiqamətində 10 kilometr uzunluğunda 35 kilovoltluq kabel xətti çəkilib. 17 kilometrlik 35 kilovoltluq Bozlu-Pircahan hava xəttinin tikintisi yekunlaşıb. Güləbirt ərazisindən Laçın yolu istiqamətində mövcud hava xətti isə bərpa edilib. Minkənd kəndi istiqamətində 29 kilometrlik 35 kilovoltluq hava xətti tikilib. Bütün hərbi hissələr və xüsusi dövlət əhəmiyyətli obyektlər elektrik enerjisi ilə təchiz olunub. Çətin şəraitdə olsa mən demirəm özüm gəlmişəm bura ki, könüllü bu işdir. Vuruşmaq istəyirəm, götürməli rətib, yaşın keçir. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizin canı sağ olsun, şükür bugünə. Ali başkomandanımız sağ olsun. O bizə bu şəraiti yaratdı, gəldi öz torpağımıza. Nə çətinliyə olsa da dözüb işləyəcəyik, borcumuz. Cənab prezidentimizin sayəsində, Büyük ordumuzun sayəsində bu torpaqları almışıq, fəxr edirik ki, biz də Azərişah olaraq yağış, qar, fərbi yoxdur olmayaraq həmişə işıq çəkməyə biz hazırıq. Özünüz də görsünüz, reliefdən asılı olmayaraq, şəraitdən asılı olmayaraq var qüvvəmizdə işləyirik. Gələcəkdə inşallah özümüzdən gələn nəsillərə, balaca nəsillərə fəxr edirik, fəxrlə dəyəcəyik ki, Laçına işıq çəkmişik, Şuşaya işıq çəkmişik biz. Laçın şəhərinin mərkəzi də elektrik enerjisi ilə təmin edilib. Planda 5 istiqamət üzrə 35 kilovoltluq elektrik veriliş xətlərinin çəkilişi nəzərdə tutulub. Həmçinin Laçınla Kəlbəcər rayonunun elektrik şəbəkələrini birləşdirən dairəvi elektrik təsisat sxeminin yaradılması planlaşdırılıb. 27 il düşmən əsarətində qalan Zəngilan azad olunduğu zaman rayondan qalan yalnız erməni vəhşiliyinin izləri idi. Bütün infrastrukturun məhv edildiyi Zəngilan rayonuna Azərişah Açıq Səhmdar Cəmiyyəti yeni nəfəs verib. Müharibədən cəmi bir neçə ay sonra bu rayonumuzun da işığı yanıb. 2 mart 2021-ci il tarixində Zəngilan şəhəri elektrik enerjisi ilə təmin olunub. Hərbi hissələr, dövlət əhəmiyyətli obyektlər elektrik enerjisi ilə təchiz edilib. Bugün doğma sakinlərinin yaşadığı Ağalı kəndində həyata keçirilən Ağıllı kənd layihəsi çərçivəsində kəndin elektrik enerjisi ilə təminatı üçün 35 kilovoltluq müasir hava veriliş xətti çəkilib. Həyata keçirilən digər böyük layihə isə Zəngilanda beynəlxalq hava limanının elektrik enerjisi ilə təchiz edilməsidir. Hava limanına 2 dövrəli 35 kilovoltluq tam izolyasiyalı elektrik xətti çəkilib. Bu xəttin özəlliyi digər xətlərdən fərqli cəhəti ondan ibarətdir ki, tam izolyasiya olunmuş naqillərdən istifadə olunur. İtkiləri minimum səviyyəyə endirir. Qeyri-sabit hava şəraitində açılmaları sıfırə endirir. Mühafizə zonasının 3-4 dəfəyə qədər azaldır. Prezident İlham Əliyev və 1-ci xanım Mehriban Əliyevə 2021-ci il oktyabrın 20-sində Zəngilan rayonunda rəqəmsal yarımstansiyanın təməl qoyma mərasimində iştirak ediblər. Zəngilanda yeni qurulacaq şəbəkədə Ağıllı şəhər, Ağıllı kənd layihələrinin infrastrukturu üçün bütün imkanlar mövcud olacaq. Prezident İlham Əliyevin Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində yaşıl enerji zonasının yaradılması ilə bağlı tədbirlər haqqında sərəncamında qarşıya qoyulan vəzifələrin icrası məqsədi ilə Azərişah Açıq Səhmdar Cəmiyyəti tərəfindən paylayıcı şəbəkələr yaşıl enerji zonası tələbləri üzərində qurulur. Həkəri və Bərgüşad çaylarının verdiyi məxsusi gözəlliyə sahib Qubadlının bugün gündüzləri də gecələri kimi işıqlıdır. Qələbəmizin elan olunduğu 10 noyabr bəyannaməsindən qısa zaman sonra Azərişah Qubadlını elektrik enerjisi ilə təmin etdi. Hər çətinliyə sinə gələn, dayanmaq, yorulmaq bilməyən əməkdaşlarımızın zəhməti nəticəsində 2021-ci il martın 2-sindən etibarən Qubadlıda öz işığımız yanır. Hərbi hissələr və xüsusi dövlət əhəmiyyətli obyektlər elektrik enerjisi ilə təchiz olunub. Müharibənin ilk günlərindən əsgərlərimizlə çiyin-çiyinə biz də Azərişah olaraq əsgərlərimiz öndə, biz də onların ardınca elektrik enerjisi ilə əsgərlərimizi və mühüm əhəmiyyətli obyektləri elektrik enerjisi ilə təmin eləmişik. Bu fəaliyyətimizin nəticəsidir ki, mart ayının 2-sindən etibarən həm Qubadlı rayonu,
həm də Zəngilan rayonunun əhəmiyyətli obyektləri elektrik enerjisindən tam şəkildə bərpa olunmuşdur. Bakıda demək nəzarətçi, aparıcı vəzifəsində çalışmışam. Mən bugünkü gündə qürur duyuram ki, 28 ildən sonra mən öz doğma elimdə rəis vəzifəsində bugün burada fəaliyyət göstərirəm. Qürur duyuram, fəxr edirəm ki, mən energetikəm. Bunun üçün Laçın rayonundan yerləşən Güləbirt 110-35 10 kV-luq yarımstansiyadan 45 km uzunluğunda 10 kV-luq hava xətti çəkilib və bərpa olunub. Rayonun Həkəri, Muradxanlı, Balasoltanlı, Padar, Işıqlı, Qaramanlı, Xanlı, Xəndək, Muğanlı, Zilanlı kəndləri elektrik enerjisi ilə təmin edilib. Qubadlı 115 10 kV-luq yarımstansiyasından qidalanan 7,5 km-lik 10 kV-luq hava xətti vasitəsilə Qubadlı şəhəri, Hacılı və Mahmudlu kəndləri. Digər 10 kV-luq xətt vasitəsilə isə Gəzyan, Hal, Məmər, Ulaşlı, Xocahan kəndləri elektrik enerjisi ilə təchiz olunub. Ümumilikdə isə 100 km-ə yaxın elektrik xətti bərpa edilib və ya yenidən çəkilib. 30 ədəd transformator məntəqəsi quraşdırılıb. Ümummilli lider Heydər Əliyevin təşəbbüsü ilə inşa edilən Suqovuşan su anbarının yerləşdiyi Suqovuşan qəsəbəsində də elektrik xətləri çəkilib. Baxmayaraq ki, ərazidə mina təhlükəsi hələ də var, amma bu Azərişıq işçilərini qorxutmadı. Suqovuşan 35 kV-luq elektrik veriliş xətti 110-35-6 kV-luq tərtək yarımstansiyasından çəkilib. Rəqəmsal şəbəkə işğaldan azad olunan digər ərazilərdə olduğu kimi Suqovuşan ərazisində də tətbiq edilir. 35 kV-luq xətt izolyasiyalı kabellə çəkilib. Mənbə kimi 115-6 kV-luq tərtək yarımstansiyasından istifadə olunmuşdur. Bildiyimiz kimi müasir özünü daşıyan izolyedici 35 kV-luq kabel xətti çəkilmişdir. Həmin kabel xəttinin ənənəvi çılpaq naqillərdən fərqi illik texniki tikiləri 3 dəfəyə qədər az olmasına, qəza açılma planlı açılmaların 25-30 dəfəyə qədər aşağı düşməsinə, sərt iqlim şəraitində qəzaların minimum səviyyəsinə yendirilməsinə, xəttin saxlanmasına və istismarına çəkilən xəstləri 4 dəfəyə qədər az olması, bundan əlavə əhalinin həyat və sağlamlığı üçün təhlükələrin aradan qaldırılmasını təmin edilmişdir. Bundan əlavə qeyd edim ki, Suqovuşan kəndinin özündə 35-10 kV-luq Suqovuşan yarımstansiyası inşa edilmişdir. Kəndin daxilində 10 kV-luq hava xətləri tam bərpa edilmiş, 0 kV-luq hava xətləri isə sip kabellə əvəz olunmuşdur. Məlumat üçün bildirim ki, həmin çəkilən xətt Suqovuşandan başqa Talış kəndində elektrik enerjisindən qidalandıracaqdır. Bu xətt həmçinin Tərtərin Talış kəndini və ətraf əraziləri də elektrik enerjisi ilə qidalandırır. Belə xətlərdə itkilər minimum enir, əlverişsiz hava şəraitinə daha dözümlüdür, buzlaşmaya qarşı daha dayanıqlıdır, həmçinin belə xətlərin keçdiyi ərazilərdə mühafizə zolağı daha az olur, xətlərə texniki xidmət xərci minimum enir. Suqovuşan qəsəbəsinin daxili şəbəkəsində isə 0,4 kV-luq hava xətti bərpa edilib, yeni özünü daşıyan izolyasiyalı naqil çəkilib. Füzuli rayonunun işğaldan azad edilən ərazilərində ilk məqsəd hərbi hissələrin və xüsusi dövlət əhəmiyyəti obyektlərin elektrik enerjisi ilə təmin edilməsi idi. Bu istiqamətdə 115 10 kV-luq Füzuli yarımstansiyasından 22 km uzunluğunda yuxarı Veysərli kənd ərazisində en sayılı hərbi hissəyə yeni 35-04 kV-luq kabel xətti çəkilib. Füzuli yarımstansiyasından 10 kV-luq şəhər hava xətti çəkilib və xəttin üzərində transformator məntəqələri quraşdırılaraq xüsusi dövlət əhəmiyyəti obyektlərə enerji verilib. 115 10 kV-luq Füzuli yarımstansiyasından Beynəlxalq Hava Limanına 6,5 km uzunluğunda yeni 10 kV-luq xətt çəkilib və xəttin üzərində müxtəlif güclərdə transformator məntəqələri quraşdırılıb. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva 2021-ci il oktyabrın 17-sində Füzuli şəhərində rəqəmsal yarımstansiya dairətmə mərkəzinin təməl qoyma tədbirində iştirak ediblər. Yeni nəsil yarımstansiya bütün ölçülərin yüksək dəqiqliyini, vadiliyini təmin edir, avtomatlaşdırma insan amilinin şəbəkənin işinə təsirini azaltmağa, etibarlılığı artırmağa və elektrik enerjisinin ötürülməsi zamanı itkiləri azaltmağa imkan verir. Ağdam rayonu işğaldan azad edilmiş ərazilər içərisində minaların ən çox basdırıldığı ərazi idi. İşlərin görüləcəyi ərazilər minalardan təmizləndikdən sonra 13 km uzunluğunda 110 kV-luq 2 dövrəli Təzəkənd hava elektrik veriliş xətti bərpa edilərək istismara verilib. Ağdam rayonu Mərzili kəndinin ərazisində yerləşən Sülhməramlıların monitoring mərkəzinin elektrik təchizatı üçün 110-35-10 kV-luq ergi yarımstansiyasından çıxan 35 kV-luq ergi bir hava xəttinin 6,5 km hissəsi əsaslı təmir olunub. Mərkəzə 6,7 km uzunluğunda 10 kV-luq 2 dövrəli hava xətti çəkilib.
komplekt transformator məntəqəsi və generatorlar quraşdırılıb. Mərkəzin daxili elektrik təchizatı şəbəkəsi qurulub. 35-10 kilovoltluq Qaradağlı yarımstansiyasından Ağdam şəhərinə 15 kilometr uzunluğunda 10 kilovoltluq xətt çəkilib. Xüsusi dövlət əhəmiyyətli obyektlərin elektrik enerjisi ilə təminatı üçün müxtəlif güclərdə transformatorlar quraşdırılıb. 10 kilovoltluq Ağdam hava xəttindən budaqlanma götürərək Qızıllı Kəngərli kəndində yerləşən hərbi hissəyə 16 kilometr uzunluğunda 10 kilovoltluq hava xətti çəkilib və həmin xəttin üzərində 2 ədəd transformator məntəqəsi quraşdırılaraq hərbi hissəyə elektrik enerjisi verilib. Bundan başqa Şahbulaq, Cinli, Əliağalı, Qaralar, Kürdlər, Qalayçılar, Papravənd və Boyahəmədli kəndlərində yerləşən hərbi hissələrə 10 kilovoltluq xətlərin çəkilməsi, həmçinin Ağdam 1 və Ağdam 2 yeni yarımstansiyaların tikintisi davam etdirilir. Qarabağla yanaşı Respublikanın digər rayonlarında da yenidən quruma işləri aparılır. 2021-ci ildə Prezident İlham Əliyevin tapşırıqları əsasında investisiya layihəsinə start verildi. 2022-ci il ərzində bütün regionlarda 100-dən çox kəndin elektrik şəbəkəsinin yenidən qurulmasına başlanıldı. İşlərin başlandığı kəndlərin elektrik şəbəkəsi ötən əsrin 50-60-cı illərinin istismarda olduğundan tamamilə yararsız vəziyyətdə idi. Üstəlik xətlərin əksər hallarda meşə zolaqları və həyətyanı sahələrdən keçməsi tez-tez qəzalara səbəb olur, təmir bərpa işlərini xeyli çətinləşdirirdi. Elektrik enerjisindəki itkilər də kifayət qədər yüksək idi. Salmanlar da damısı dayaqlar da pis vəziyyətdə idi. İndi hər şey dəyişilib, qəşəngdir və razıyıq hər şeydən. Əvvəllər tez-tez sönürdü. Nə bilim, vaxtlı vaxtsız. İndi həmişə yanır, daim yanır. Görmədiyimiz elə bir şey görürük ki, həyatda ona elə bir ki, biz möcüzə kimi baxırıq bu şeyə. Siz yəni gəldiniz bu boyda kabelləri neçə gündür, yəni biz görürük, siz əzab, əziyyətlə, çox çətinliklə bu işləri görürsünüz. Televizora baxa bilmirdik, kondisioner qoşa bilmirdik, sizin telefon nədir ki, telefonu o şarja götürə bilmirdik ki, yəni o dərəcədə biz yəni çox işıqdan əziyyət çəkirdik. İndi bundan belə biz ağ günə çıxacaq. Layihənin məqsədi Prezident İlham Əliyevin göstərişlərinə uyğun olaraq regionların, hətta ucqar dağ kəndlərinin belə elektrik enerjisi verilişinin keyfiyyəti paytaxtdan fərqlənməməsidir. Aparılan işlər çərçivəsində şəhər və rayonlarda yeni müasir yarımstansiyalar tikilir, kəndlərdə izolyasiyalı kabellərlə xətlər çəkilir, dayaqlar dəyişdirilir, komplekt transformator məntəqələri quraşdırılır, abonentlərin sayğacına qədər yenilənir. Əvvəldə çox bərbad vəziyyətdə olub, əvvəlkilərə görə çox münasibdir, yaxşıdır. Vaxtlarda bu kənddə biz heç bir elektrik avadanlığı işlədə bilmirdik evdə. Dövlət başçısı cənab prezidentimizə birinci növbədə təşəkkür bildiririk. Ümumi cəmaat adından təşəkkürümüzü bildiririk ki, sağ olsunlar ki, belə uzqar kəndləri də diqqət mərkəzinə saxlayırlar. İşıqlar vaxtaşırı sönürdü. Cəmaat da çox böyük narahatçılıqlar əmələ gəlirdi. İndi inşallah ki, sağ olsun dövlətimiz bu kabelləşmə ilə məşğul olurlar. Kabelləşmə gedəndən sonra bizə də elə gəlir ki, daha belə narazılıqlar olmaz. Sağ olsun dövlətimiz, sağ olsun prezidentimiz ki, yer bə yerində bu işləri görür, gördürür. Ölkənin şimalından cənubuna, şərqindən qərbinə aparılan bu geniş miqyaslı layihə 10 minlərlə abonentin probleminin üzərindən xətt çəkdi və bu işlər sürətlə davam etdirilir. Yenidən qurmanın bitdiyi ərazilərdə iş öz bəhrəsini verir. Artıq tez-tez baş verən qəzalar, sönən işıqlar keçmişə çevrilib. Azərişıq yenidən qurma işləri ilə paralel müasir texnologiyalardan istifadə, innovativ yeniliklərin tətbiqini də həyata keçirir. Bunlardan biri 3D mobil xəritə sistemidir. 3D mobil xəritə sistemi Azərbaycanın kommunal strukturlarında ilk dəfə olaraq Azərişıq Açıq Səhmdar Cəmiyyətində tətbiq edildi. Bu texnologiyanın tətbiqi Prezident İlham Əliyevin qarşıya məqsəd kimi qoyduğu ağıllı şəhər və ağıllı kənd konsepsiyalarına uyğundur. 3D mobil xəritə sistemi ilə aparılmış çəkilişlər xüsusi proqram təminatının yerləşdirildiyindən daha mobil olmaqla istənilən yerdən əl çatanlığı tam təmin edir. İstənilən ərazinin bütün detalları haqqında ətraflı məlumatlar əldə etmək mümkün olur. Çəkiliş aparılır maşın üzərində, yəni dayanmadan, vaxt itirmədən çəkiliş aparılır. Bütün infrastruktur dəqiq koordinat sisteminə oturtulur və hal-hazırda biz gedərkən yollarla dirəklərdir, ağaclardır, sayğaclardır, transformatorlardır, yarımstansiyalardır. Bunların hamısı şəkilləri çəkilir, 360 şəkilləri. Bundan sonra bunların nöqtə buludu yaradılır. Və bir şey dəqiq qeyd edeyim ki, burada
bir saniyede 1 milyon nöqtə vurulur. Yəni tam dəqiq şəkildə bütün formalar yaradılır. Və bundan sonra biz bunları xəritə üzərinə oturturuq və burada dəqiq xəritə proqramı yaranır və bunun içində artıq üstündə panorama şəkilləri var və nöqtə buludu var bütün işlərin aparılması üçün. Bütün Azərbaycan üzrə bu proses davam eləyəcək. Məsəl üçün bir məsələ qeyd eləmək istəyirəm ki, asan xidmətdə və yaxud da digər orqanlarda harda ki insan yaxınlaşır Azərişığa qoşulmaq üçün. Bu qoşulma prosesində düzgün qiymətləndirmə prosesi var və burada 400 metrə qədər olan məsafədə transformatordan müəyyən standart qiymətlər var. Və burada bu məsafənin ölçülməsində şəffaflığın təyin olunması üçün həmin o Azərişıq asan xidmətində olanlara o xəritə veriləcək və dəqiq koordinat qoyulduğu halda avtomatik o məsafə təyin olunacaq. Və printerdən çap olunub, həmin insana verilir və göstərilir ki, burada ona quş baxışı ilə düz nə qədər məsafədir. Bu gün Azərbaycana bir çox xarici ekspertlər cəlb olunur. İşğaldan azad olunmuş ərazilərdə işlərin aparılması üçün. Belə bir xəritənin olduğu halda həmin ərazinin heç kimin gəlməyinə ehtiyac qalmayacaq. Xərclər azalacaq, distans şəkildə həmin o xəritələrə akses, yəni giriş verildiyi halda o insan həm panorama şəklini görəcək, həm dəqiq koordinatı görəcək, nə harada yerləşir və onda nöqtə buldu olacaq. Planlaşdırma işləri və proyektləşdirilmə, arxitektur işləri rahat şəkildə görülə bilir. Azərişıq göstərdiyi xidmətləri onlayn platforma inteqrasiya etməkdə davam etdirir. Bununla da vətəndaşların olduğu yeri tərk etmədən, vaxt itkisi olmadan Azərişıq Açıq Səhmdar Cəmiyyətinin xidmətlərindən yararlanmaq imkanları genişləndirilir. Bu istiqamətdə elektron xidmətlərin sayı artırılmaqla 12-yə çatdırıldı. Bunlardan biri ən çox istifadə olunanlar vətəndaşların elektron ad dəyişdirilməsi. Bundan əvvəl vətəndaş elektron ad dəyişmə zamanı asan xidmət mərkəzlərinə və ya kommunal mərkəzlərinə gedərək müəyyən sənədlər təqdim edərək ad dəyişmə əməliyyatını həyata keçirdilər. Artıq EGOV və Azərişin saytına daxil olaraq öz obyekti ilə bağlı məlumatları daxil etdiyi zaman müraciəti bizə göndərə bilir. Son zamanlarda SİMA elektron imzası təqdim olunmuşdu. Bu kommunal xidmətlər içində buna ilk inteqrasiya olan qurumda Azərişıq olmuşdu. Biz artıq vətəndaşlarla müqaviləni elektron formada onun şəxsi kabinetinə göndərilərək SİMA vasitəsində imzalanmasını təmin edə bilirik. Bunun yanında elektron xidmətlər bizə nə verir? Vətəndaş Azərişıq əməkdaşı arasındakı ünsiyyəti minimum sıfıra indirir, şəffaflığı təmin edir. Və bütün müraciət etdiyi xidmətlərin nəticəsi vətəndaşın şəxsi kabinetinə və orada qeyd etdiyi mobil telefon nömrəsinə göndərilir. Azərişıq Açıq Səhmdar Cəmiyyəti təkcə ölkədə yox, xaricdə keçirilən sərgilərdə də iştirak edir, yenilikləri ziyarətçilərə təqdim olunur. Dubai Expo 2020 sərgisinin Azərbaycan pavilyonunda fasiləsiz enerji təchizatı, gələcəyə baxış mövzusunda təqdimat keçirilib. Azərbaycanın müasir elektrik şəbəkə sistemi haqqında video materiallar əsasında geniş məlumat verilib. Azərişıq Almaniyanın Hannover şəhərində keçirilən Hannover Messe 2022 sərgisində də təmsil olunub. Sərgiyə gələnlərə işğaldan azad olunmuş ərazilərdə tətbiq olunan yeni texnologiyalar və Azərişıq Açıq Səhmdar Cəmiyyətinin fəaliyyəti, innovativ enerji həlləri və nailiyyətləri təqdim edilib. Bütün işlərin tək məqsədi, bir hədəfi var. Abonentləri keyfiyyətli, dayanıqlı, fasiləsiz elektrik enerjisi ilə təmin etmək, texnoloji yeniliklərə əl çatanlığı artırmaq, bir sözlə, vətəndaş məmnunluğunu yaratmaq. Bu yolda hər bir Azərişıq nümayəndəsi səfərbərdir, çəkilən zəhmət, atılan addımlar işıqlı gələcəyimiz üçündür. Biz bugün qürurla deyə bilirik, biz hər evdə varıq.